Hazırda Jose Bernardo da bizim studiyamızdadır. Jose bugün deməli bizim əməkdaşlarla bərabər Ege Hospitalda oldular və daha sonra bizim ambulansımız Ege Hospitalın ambulansı birbaşa yollandı, deyilmi Jose? Yəni bəli, bərabər getdiniz də. Hal-hazırda görüntüləri də görürük biz oradan. Qardaşınızın oradan necə çıxarılmağı və reanimatoloqlar da ora getmişdilər birbaşa ki, onu oradan götürüb dəqiqləşdirsinlər yerində vəziyyətini və gətirdilər Ege Hospitala. Hal-hazırda bu görüntüləri görürük ekranlarımızda. Və qardaşınızın səhhəti hal-hazırda həkimlərin dediyinə görə qənaət bəxş hesab olunur. Amma orta ağırdır da, belə bir vəziyyətdədir, orta ağır vəziyyətdədir. Birbaşa gətirildi Ege Hospitalın, çox böyük bir reanimasiya şöbəsi var. Hansı ki, o reanimasiya şöbəsi handa özündən deyən klinikalarımızda bu saat yoxdur. Bunu mən açıq və tam səmmiyyətimlə deyirəm. Və yerləşdirildi ora. Hal-hazırda kardioloji reanimasiyadadır, səhv eləmirəmsə. Çünki ürək nahiyyəsindən aldığı zərbəyə görə. Nələr baş verdi orada, deyə bilərsiniz, zəhmət olmasa? Əvvəla, hamını salamlayıram. Hər vaxtınız xeyir olsun. Zarım, mənim üçün də çox salamlayıram. Təşəkkür edirəm ki, sizə ki, bu vəziyyətimizdə bizi və ümumiyyətlə ailəmizi tək qoymadınız. Çox sağ olun, minnətdaram. Təşəkkür edirəm sizə. Və bundan öncəki qardaşımın əməliyyat olunmasında olan həkimlərə təşəkkür edirəm. Sabunçu klinika xəstəxanasında olan həkimlərə çox sağ olun deyirəm. Şükür Allah, indi bir balaca vəziyyətindən biraz rahatlaşdıq, çünki çox peşəkarcasına xidmət göstərilir hal-hazırda qardaşıma. Yəni, səhhəti etibarlı əllərdədir, ona görə bir balaca yəni, rahatlaşmışıq. Həm evdə anam da rahatdır, həm özümüz də bir balaca rahatlaşmışıq. Amma ki, yəni, şükür Allah ki, həyatına heç bir təhlükə yoxdur hal-hazırda. Yəni. Hər şey qaydasındadır. Həkimlər belə dəyərləndirdilər. Biz həkimlərin çıxışına sabah qulaq asacağıq. Çünki çəkiliş bugün oldu. Həkimlərin müsahibəsi var və sabah onları biz təqdim eləyəcəyik. Həkimlər özləri də bu barədə deyəcəklər ki, xəstənin hal-hazırki durumunu necə dəyərləndirirlər. Yəni, bir xəstənin gözünün baxması, başını çevirməsi, danışa bilməsi, hələ onun səhhətinin qənaət bəxş hesab olunması anlamına gəlməz. Burada həkim dəyərləndirməlidir onu, deyilmi doktor? Yəni, insan ola bilər ki, özün çox belə, biz elə baxırıq ki, bunda hər şey qaydasındadır, amma daxilən nə baş verir, nə olub, bunların heç birisini biz bilmirik, ona görə də onu həkimlər daha yaxşı bilirlər. Sizin qolunuzun əməliyyatı ilə bağlı? Qolunun əməliyyatından baxdı həkim, inşallah sabala dedilər ki, əməliyyat olunacaq. Sabah, götürəcəklər əməliyyata. Hansı həkim əməliyyat eləyəcək? Əcnəb Türk həkimi idi, adınız yadımda qalmadı. Tamam, onu biz sabah dəqiqləşdiririk, çünki sabah onsuz da əməliyyatda olacaq biz. Həm qardaşınızın yanına bir daha gedəcəyik, öz fikirlərimizi oradan alaq, həm də ki, eyni zamanda sizin əməliyyatınızda da olacaq. Allahın köməkliyinizə, Allah köməkliyinə. Çox sağ olun, təşəkkür edirəm ki, diqqətimizdə saxlamışsınız. Əstəğfurullah, borcunuzdur. Bilirsiniz, biz sizin xətrinizi çox istəyirik və siz Azərbaycanda kifayət qədər populyarsınız, sizi sevən insanlar var və biz sizi heç vaxt kənarda qoya bilməzdik. Yəni, ona görə də biz əlimizdən gələni edəcəyik inşallah. Allah eləsin ki, salamat olsun. İnşallah. Yəni, həkimlərimiz əlindən gələni eləyəcək. Bundan sonra nə olacaqsa bir Allahın əlindədir. Allah eləsin ki, salamat qalsın qardaşınız inşallah Allahın köməkliyinə. Və Ege Hospitala buradan xüsusi təşəkkürümü bildirirəm. Sağ olsunlar. Minnətdaram. Rəhbərliyə, ekibə, komandaya, orada çalışan insanların hamısına minnətdarlığımı bildirirəm.